Zerbeli! Zerbeli! Ben ol. Ay qutaramda səni iti qovan kimi qovacağım. O mətbəx sənin axırına çıxacaq. Bu xəyət dedişəm. Baxarsın. Mirza Mahmud. Bəli. Mirza Mahmud. Hoş gəlmişsiniz. Bize yemeğe ne buyuracaksınız? Benim çindiğine yarım pot katlet versinler. Zerberi. Giden Mirza Mahmud için oradan yarım poz katlet versin. Hatta olsun. Avropa alimleri şeytan əməli kimi bir şey şişədən icad ediblər ki, asırlar divardan ve hemen şeytan əməlinə baxıb bilirlər ki, bir neçə saatdan sonra hava ne cür təğyir tapacaq? Yani yağış mı yağacaq? İsti mi soyuq mu olacaq? Buna Avropa dilində barometr deyirlər. Hadi olsun. Aşkabada yeri təyin olunmuş diplomatik nümayəndə Mirzə Cavad xan Tehrandan Aşkabada giderken Bakıda olmuştur. Hatta olsun. Selamünaleyküm. Aleykümselam. Hala, Zərbəli. Mənə bir dənə piti, özə tez ol. Baş üstə. Yavrum, gel seninle hep beraber bir işbirliği yapalım. Sen bana şu anda 1 manat borç ver. Ben sana şembe günü, Lütfü Torgi. ben sana salı günü 1 manat 6 şahı verim. Özümdə pul yoxdur, gedim Xuzeyndən alım gəlim. Hadi yürü. It was fast I find how my falls, or that I want down on the morning, on the mess, and Papua says, to them small and Nasratun. Okay. Bu saat çabamlayacaktım It's ben. okay. Bir dakika. Kebab, okay. Mind your own business, yeah. Ancaq bir gün ərzində paytaxtda 3 nəfər məbai yoluxmuş, bir nəfər ölmüşdür. Bu günə qədər 109 nəfər qeydiyyata alınmışdır. Hadi olsun. Ay aslanım. Avans. Çox. Garson. Herkes ki bugünlerde arvadını, öz arvadını döküp baş gözünü patlatsa öyle bilsin ki 100 teniz ağzı deli. Garson. Ya eğer döküp öldürse onunla öyle bilginen ki o dünyada ona sual cevap yok değil. Garson. Bu saat. Gəlirəm. Buyurun, eşidirəm. Yiyeceklerimiz kaç para eder? Bəli. Soruma cevap ver. Yiyeceklerimiz kaç para eder? Zərbəli, Ben ağalara ne veribsən? bir dənə piti 10 dənə lülə kebab. Bir piti, 2 abbası, 10 lülə kebab, 1 abbası. Cümle tədavül 3 abbası. Müsaadenizle efendim. Çok sağ ol. Allah cibinize bereket versin. Hadi yürü. Allah'a ısmarladık. Tez gelin. Şeref ediniz. Tez gelin. Tez. Püf. Hatta olsun.
şərtdədir ki, Ərəblinski rəhbərliyi də müsəlman artistləri burada Qafqaza gəliblər. Bir neçə uğursuz tamaşadan sonra acınacağına hala düşüb, açarla, aclıq və başqa çətinliklərlə üzləşməli olurlar. Bir tərəfdən artistlərin belə çıxılmaz vəziyyətini, digər tərəfdən öz müsəlman qardaşlarının səhniyə olan münasibətini görən Ərəblinski truppanı taleyin hökmünə buraxaraq bir qədər yol pulu əldə edib, bunları Qafqazdan gedib. Hatta olsun. Eşidirəm. Xeyr, estağfurullah. Mən özüm müsəlman, burada müsəlman aşpazxanası. Qiyamətdə mən nə cavab verirəm? Elə şeylər tapılmaz. Həsən dayı, Həsən dayı. Ay Həsən dayı. Mümkünsə düzəl. Biz artist babayıq, onsuz. Vallahi bir tikə də yiyəmərik. Dedim ki, tapılmaz deməli tapılmaz. Ki başımı niye ağrıdırsın? Görmürsən vermeyeyim. Gidər restoranların birisində qaydasınca qarnımıza doyuzduraq da mən dedim xeyri müsəlman aşpazxanasına verək. Niye göre Qaradavoy arka kapıdan gelende tapılır, artist gelende tapılmır. Getdik. Bir dəqiqə. Təvəkkül edirəm. Amma kimsə bilməsin. Yoxsa ağsız bilsə, gəlib dükkanı kökündən bağlayar. Məgər şpiyon o? Nə sözdür? Gəl içəri. Cenab-ı artistler. Oo, Mirzə Mahmud. Mirzə Buradaymışsınız. Salam aleyküm, nuş olsun, nuş olsun. Sen Cançın, seni görmedik. Artistin etibarı böyledir de. İhtiyacı olan da adamı gece gündüz aktarar. Olmayan da ayrağı tek içer. Eybi yoktur, eybi yoktur. Ben de gazette sizin başınıza bir oyun açım ki bir de sahne adı çekende gözleriniz hotlamış ölü gözüne okşasın. Hiç eybi yok. Aç oyun Hiç eybi yok. bastı eve gider. Yok, yok. Hiç eybi yok. Ama Hiç seni eybi yok. görmedim.